İngiltərədə arvadını amansızcasına döyərək öldürən 28 yaşlı Sean Dixon məhkəmədəki 8 kişi ilə cinsi əlaqədə olub iddiası dəhşətə gətirib. Milas xəbərlərə istinadən xəbər verir ki, qorxunç olay bu ilin 23 iyun tarixində baş verib. Proses dünən keçirilib. Sean'ın öldürdüyü arvadı barədə dedikləri eşidənləri məəttəl qoyub. Özümü alçadılmış və məhv olmuş hiss edirəm. Lucini və ailə həyatımızı düşündükcə içim parçalanır. Üstündən 6 ay keçdi, amma hələ də yuxu imiş kimi gəzirəm. Sean proses zamanı arvadının fevral ayından bəri 8 kişi ilə cinsi əlaqədə olduğunu iddia edib. Lucini məktəb illərindən tanıdığını deyən Cani 2010-cu ildə onunla ailə qurduqlarını bildirib. Bu ilin yanvarında ayrıldıqlarını və hər ikisinin fərdi həyata başladıqlarını sözlərinə əlavə edib. Lucinin cənazəsinin müayinəsi zamanı qabırğalarında 37 çat və döş qəfəsində qırıqlar aşkar edilib. Zərbələrdən qadının ağciyərləri də sıradan çıxıbmış.